Vaxtınız xeyir olsun səhifəmizin izləyiciləri. Deməli, sizlər üçün bu videomuzda 9-10 ədəd yeni gələn model dəstələri göstərəcəm. Bir-bir göstərdikcə qiymətlərini də qeyd edib məlumat verəcəm inşallah. Birinci məhsulumuz elə gördüyünüz bu məhsuldur. Deməli, üzük sırğa klondan ibarətdir. Üzüyün ölçüləri 18, 19 və 20 ölçüdür. Bağlanma hissəsi angliski zamokdur və rəngi İtalyan qızılı rəngdir. Qeyd edim, bujuteriyadır. Qiyməti 20 manat bu formada. Sonra növbəti məhsulumuz belə bir Pandora qolbaq və üzük dəstidir. 22 manata, rəngi İtalyan qızılı rəng. Alt hissəsi keçmədir gördüyünüz kimi. Üzüyün də aşağı hissəsi ayarlanandır, yəni böyüdüb balacaltmaq olur. Baxın, gözə çarpan modeldir. Sonra növbəti məhsulumuz bir dəqiqə, belə bir damla formalı dəsti. Deməli, bura nə daxildir? Bir ədəd gördüyünüz kimi üzük, sonra iki ədəd, daha doğrusu bir cüt sırğa və klonu. Məhsulun qiyməti 19 manat. İstəsəz sep də əlavə edə bilərik bu məhsula. 20 manat olacaq o halda. Sonra növbəti məhsulumuz üzük sırğa dəstidir. Van Cleef model. Rəngi İtalyan qızılı rəng. Üzüyün ölçüləri 18, 19, 20 ölçüdür. Qiyməti dəst halında 15 manata. Çox göstərişli maldır. Sonra növbəti məhsulumuz Pandora və Tiffany modelin qarışığı olan dəsti. Məhsulun qiyməti 20 manat. Üzük, sonra klonu gördüyünüz kimi və bir cüt sırğası. Yəni həqiqətən qızıldan seçilməyən məhsulları seçib gətiririk ki, yəni imkanı olmayanlar belə məhsullar alıb istifadə edə bilsinlər. Sonra növbəti məhsulumuz belə bir sırğa modelidir. Yaşıl qaşla işlənmə, baxın. Qiymət 10 manat. Dəqiqə. Rəngi rus qızılı rəngdir, sallanma modeldir. Orta hissəsi yaşıl qaşla işlənib. Təkrar edirəm, qiymət 10 manata. Sonra növbəti məhsulumuz. Baxın, belə bir modelimiz var. Üzük, sonra sırğaları və klonu. Ölçüləri 18, 19, 20 ölçüdür, qeyd edim. Rəngi İtalyan qızılı rəng. Qiyməti 19 manata, ümumi dəst halında. Sepi də var. Sonra növbəti məhsulumuz. Bu firmanın adını çəkəndə mən bildiyim qədər spam olur səhifə, şikayət olunur, ona görə çəkmirəm. Özünüz yəqin ki bilirsiniz. Qiymət 20 manatdır. Bir ədəd üzük, sonra gördüyünüz kimi bir cüt sırğa və klonundan ibarətdir. Sonra növbəti məhsulumuz belə bir fərqli model. Sırğa, klon və üzük dəstidir. Gördüyünüz sırğanın biri qalıb burada. Qiyməti 22 manatdır. Sepi də var bu məhsulun. Üzüyün ölçüləri ayarlanandır. Böyüdüb balacatmaq olur. Baxın, orta hissəsi Pandora ilə işlənmədir. Və sonuncu məhsulumuz qeyd edim, baxın, belə bir məhsuldur. Dəstin üzüyü, sonra klonu və sırğaları. Hamısı bir yerdə, cəmi 20 manat. Bu məhsula sep də daxildir. Əziz izləyicilərimiz, deməli, bu videomuz bu qədər. Zəhmət olmasa bacardığınız qədər bəyənib paylaşın. Hər kəs yararlana bilsin məhsullardan və rəy yazmağı unutmayın. Öncədən təşəkkür.